Verilişin baş sponsoru TEC Yuyucu Tozları. Verilişin baş sponsoru Artego Saça Qulluq Vasitələri. Verilişin sponsoru Bialay Bambuk. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melisa Group Yaşayış Kompleksi. Təşəkkürlər Aysel Rəqs qrupuna. Əziz gözəl izləyicilərimiz, gününüz aydın olsun, bayramınız mübarək olsun. Bəli, gəldik, bugün bayram günüdür. Hələ bu bayram günündə gəlmişik ki, əhvalınızı xoş eləyək, həyat tərzinizə yeniliklər gətirək. Təbii ki, bu bayram günü hər birinizə can sağlığı arzu edirik və bol-bol ruzi bərəkət. Çünki bayram ruzi bərəkət bayramıdır. Çünki bu bayram günü düşünürəm ki, elə bütün xalqımız sevinçli, gözəl, belə ürəkdən güləcək qədər xoşbəxt olsun. Və ən əsası odur ki, həyat tərzi 2 saat ərzində möhtəşəm bir konsert proqramı ilə qarşınızdadır. Beləliklə, Aysel Rəqs qrupu, böyük təşəkkürlər Aysel Rəqs qrupunun uşaqları heç yerə getmirik. Keçin, əyləşin, zəhmət olmasa. Bizimlə olacaqsınız, düz 2 saat ərzində keçin, əyləşin. Və bundan başqa qonaqlarımız var. İnanın, nə qədər gözəl qonaqlarımız var, onu siz görəcəksiniz. Verilişimizi izləyərkən görəcəksiniz, heç yerə ayrılmırsınız. Bir fincan çay qoyun qarşınıza, şəkər burayla, paxlavayla, bax bu çayı içə-içə həyat tərzinə baxırsınız. Lider televiziyasını heç yerə çevirməyin. Çünki 2 saat ərzində düz saat 16:30-a kimi biz efirdəyik. Daha sonra saat 20:00-dan başlayaraq Lider televiziyasının həyətində möhtəşəm, canlı-canlı möhtəşəm bir konsert proqramı ilə düz saat 23:30-a kimi sizinlə olacaq. Gəlin, hər kəsi dəvət edirik Lider televiziyasının həyətinə. Yox, gəlmə imkanınız yoxdursa, qonaqlarınız vardırsa, onda təbii ki, nə edəcəksiniz? Ekran qarşısında canlı yayımla izləyəcəksiniz bizi. Odur ki, bugün bütövlükdə Lider televiziyasına həsr edirsiniz gününüzü, lider olursunuz. Və mən dərhal Zöhrə Xəlilini dəvət eləmək istəyirəm. Çünki xonçalı, gözəl belə hədiyəli Zöhrə xanım Xəlili söz ustası gəlib. Xoş gəldiniz, bayramınız mübarək olsun. Mübarək olsun. Necəsiz? Təşəkkür edirəm. Mikrofon, mikrofon, mikrofon. Məndə var. Bu dəqiqəm, bu dəqiqəm.
Çox çox təşəkkür edirəm. Mən üzümü xalqıma, elimə, obama, tamaşaçılarımıza tutub deyirəm. Bayramımız mübarək olsun. Hər gününüz bir bayram olsun inşallah. Könlünüz şad, qapınızda toy düyün olsun. Bax belə bu gözəl arzuyla da arzu edirəm ki, bugün kim kimin evinə qonaq gedəcəksə, bax belə xonçayla getsin. Əli dolu olsun, ruzu bərəkət aparsın, səməni əksik olmasın, şəkər bura əksik olmasın və masanızın üstündə 7 ləvin dillər. Nə lazımdırsa, bax onlar olsun, amma nə lazımdır bilməyənlərə də bir Zəhra xanım deyəcək. Zəhra xanım, xoş gəldiniz, keçin əyləşin. Və mən dərhal gözəl göstərin, gözəl komandanı salamlamaq istəyirəm. Respublikanın əməkdar artisti, bizim üstadımız, bizim sənətkarımız, Həsən Ağa müəllim, Sadıqov bugün bizim qonağımızdır öz gözəl komandasıyla. Həsən Ağa müəllim, xoş gəlmişsiniz. Bir iki kəlmə bizi təbrik eşidək sizdən. Sağ olun, mən də. Salyandan gəlmişsiniz. Mən də qoşuluram sizə. Mən də bayramınızı təbrik edirəm. Bütün xalqimizin, tamaşaçılarımızın Novruz bayramı münasibəti ilə ürəkdən bol-bol, məhsul, bol-bol, belə can sağlığı arzu eləyirəm. Can sağlığı arzu eləyirəm. Allah sizə can sağlığı versin. Neçə belə bayramlara inşallah çatar birlikdə, inşallah. Birlikdə. Bəli, birlikdə. İnanın, bugün bayram gündür. Bayramı necə qarşılayırsan, 7 il belə gedirdi. Mən siz 7 il elə lider televiziyasında bax belə bayramı qarşılayacaqsınız. İnşallah, inşallah. Həmişə bir yerdə olacaq. Aha. Və ifa. Bugün heç yerə getmirik də. Bugün ancaq sizdən ifalar alacaq bu qonaqlarla birlikdə. Mən təşəkkür edirəm ki, Salyandan bura gəldiniz. Bizim sözümüzü yerə salmadınız. Siz lidersiz axı. Ona görə lider televiziyasında bugün bayramı birlikdə keçiririk. Gəlsin mi ifa? Gəlsin. Mikrofonu zəhmət olmaz. Aha, buyurun. Thank you.
Verilişimizin baş sponsoru BioLife Bambuk. Əziz xanımlar və bəylər, əgər arıqlamaq istəyən varsa, onda apteklardan və gördüyünüz nömrələrdən BioLife Bambuk istəyəcəksiniz, sifariş edəcəksiniz. Çünki arıqlamağın, demək istəyirəm ki, elə ən düzgün kapsulaları BioLife Bambuk kapsulalarıdır ki, hər səhər 2 kapsula ac qarnına içəcəksiniz. 1 həftəyə kilo yarım, 2 həftəyə 3 kilo, 4 həftəyə isə 5-6 kilo arıqlama imkanınız var. Odur ki, sadəcə bayram münasibəti ilə hər kəsi ürəkdən təbrik edirəm. Demək istəyirəm ki, bol-bol şəkərbura paxlava yeyin və arıqlayın. Narahat olmayın. BioLife Bambuk sizə kömək eləyəcək arıqlamağa və BioLife Bambuk piqatlarının düşmənidir. Və elə bunun içində düşünürəm ki, qəşən-qəşən belə 2 aya 10-12 kilo arıqlamaq imkanınız var. Piqatları gedir, sonra kapsulaları içməyəndə geri qayıtmır. Nömrələrə telefon açıb məsləhətləşəcəksiniz. Apteklarda satışdadır və ən əsası arıqlayacaqsınız. Hər kəsin bir sualı var. Doğrudan arıqlayacaq. Əlbəttə ki, BioLife Bambuk adından da göründüyü kimi bambuk zərərsiz, ziyansız, mikroelementlərlə zəngin, vitaminlərlə zəngin olan kapsulalardır. Onun içində hər kəsə gözəl, belə qəşəng, bayram süfrəsində yiyib içməyi arzulayırıq. Daha sonra da BioLife Bambuk kömək edəcək arıqlamağa. Əgər vaxtınız yoxdursa apteklara getməyə, onda bu nömrələrə, gördüyünüz nömrələrə sifariş edəcəksiniz. Çatdırılma pulsuzdur. Mənim bahar qızım var. Hardadır o bahar qızım, gözəl qızım? Gəlin alqışlarla bahar qızını dəvət eləyək. Mənim Nuray qızım. Xoş gəldin Nuray, bir görüşək. Buradan da görüşək. Necəsən? Yaxşı, sizincəsən? Mən yaxşıyam, bəs sən? Yaxşı. Gözəl mənim bahar qızım. De görün, bu bahar günündə, bu bayram günündə nə arzulursan tamaşaçılara? Birincisi, mən demək istəyirəm ki, salamlayıram hər kəsi və sizi də, bütün xalqımızı da Novruz bayramı nəsbəti ilə ürəkdən təbrik edirəm. Ürəkdən təbrik edirəm. Mən də ürəkdən təbrik edirəm. Oxuyub oynayacaqsan bizim üçün, hə, bir az sonra? Bəli. Amma gəl birlikdə Gülarə xanımı dəvət edək. Əməkdar mədəniyyət işçisi, söz ustadı, saz ustası Gülarə Azaflını alqışlarımızla qızlar. Xoş gəldiniz Gülarə xanım, mikrofon zəhmət olmasa. Xoş gəlmişsiniz. Xoş gördük, bayramınız mübarək olsun. Aşqın arzusu, istəyi xeyir dualı olar deyib babalar, düşərli olar deyib babalar. Və mən də bir Dədə Qorqud xeyir duası arz edirəm bütün Türk dünyasına, elimə, obama, yurduma, yuvama. Arzu edirəm ki, uca dağlarınızın başı həmişə qar olsun. Qaynayır çağlayan bulaqlarınızın suyu qurumasın. Süfrənizdən xeyir bərəkət, evinizdən körpə gülüşü, körpə nəfəsi, elinizdən, obamızdan toyduyun səsi əski olmasın. Bir daha bayramınız mübarək olsun. Çox sağ ol. Bravo. Kürtan çıxıya gəlsin. Bir ifa gəlsin sizdən. Qaşların kamandı kibriyinci də Tuşlayıb sinəmi vurmağa gələr Tuşlayıb sinəmi vurmağa gələr Bala bala may balam Ceyran bala may balam Bala bala may balam Ceyran bala may balam Hey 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 hey
gəlgən dərşəliyəm, qəm xanasıyam. Yanaram oduna pərvanasıyam, yanaram oduna pərvanasıyam. Eşidib ki, eşkin divanasıyam, eşidib ki, eşkin divanasıyam. Söylədi başıma gülməyə gələr, söylədi başıma gülməyə gələr. Eşidib ki, eşkin divanasıyam, eşidib ki, eşkin divanasıyam. Söylədi başıma gülməyə gələr, söylədi başıma gülməyə gələr. Bala balam, ay balam, ceyran balam, ay balam. Bala balam, ay balam, ceyran balam, ay balam. Ay balam, gül balam, ay balam, gül balam. Hey, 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 hey. Eşidib ki, eşkin divanasıyam, eşidib ki, eşkin divanasıyam. Söylədi başıma gülməyə gələr, söylədi başıma gülməyə gələr. Bala balam, ay balam, ceyran balam, ay balam. Bala balam, ay balam, ceyran balam, ay balam. Ay balam, gül balam, ay balam, gül balam. Hey, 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 hey. Təşəkkürlər, xoş gəlmisiniz. Buyurun, əyləşin, zəhmət olmasam. Buyurun, əyləşin. Necə idi Nuray? Yaxşı idi, mən çox bəyəndim, super idi. Super idi, çox bəyənib Nuraycıq. Mama, papa hanı? Mama, papa, istəyirəm ki, onları belə adi yox, möhtəşəm dəvət edək. Çünki onlar bahar qızının atası və anasıdır ona görə. Oy, nə gözəl. Sən gedəcəksən indi səs yazmağa. Hansı mahnını oxumağa gedirsən? Yaxşı, axşama hazırlaşırsan bizim. İstəsən, indi bir kupletini oxuya bilərəm canlı. Hə, oxuyaq bir kuplet canlı. Aha, necə oxuyacaqsan? Novruz gəlir, yaz gəlir, bir əlində saz gəlir, bir əlində xunçası, açıb gülün gönçəsi. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Bülbülə avaz gəlir, Novruz gəlir, yaz gəlir. Qalanını da saxlayırsan axşama. Qalanını da saxlayıram sürprizə. Qalanını da saxlayırsan sürprizə. Olsun, axşam sürprizi var. Bəli. Axşam gələcək, nə gələcək? Bahar qızı lider televiziyasının həyətinə bahar gələcək. Özü kariyata ilə. Özü də faytonla gələcək. Açma sirlərimizi, qoy biz izləsinlər, axşam görsünlər. Onda gəl möhtəşəm dəvət eləyək. Ata ilə ananı, özün dəvət elə. Gürtəl alqışlarla istəyirəm ki, səniyə Əkbər Gülnar Rəhmanı dəvət eləyək. Əkbər və Gülnar Rəhman gürültülü alqışlarla, gürültülü alqışlarla. Xoş gəlmisiniz. Belə gözəl bahar qızının, belə gözəl valideynləri, xoş gəl, bayramınız mübarək olsun. Təşəkkür edirik sizinlə, həm sizi, həm bütün qonaqlarımızı, bizi izləyən xalqımızı ürəkdən Novruz bayramı münasibəti ilə təbrik edirik. Çox təşəkkür edirəm, Əkbər, buyurun. Mən də hörmətli sənətkarlarımızı salamlayıram, bayramınız mübarək olsun. Lamiq həm təşəkkür edirəm, neçə belə bayramlara çıxasınız bizi dəvət etdiyiniz üçün. Nuraya da xüsusi təşəkkürlər. Nuray artıq sizin əməkdaş oldu. Bəli, bizim əməkdaşlı veriş aparacaq. Bütün Lider televiziyasının əməkdaşlarını salamlayıram. Kamera arxasında olan hər kəs bayramımız mübarək olsun. Xeyirli, ruzlu, bərəkətli olsun deyirik və təbii ki, istəyirəm mahnımız gəlsin. Hansı olacaq mahnı? Bizim həyatın hədiyyəsidir mahnımız. Sözlərin özüm yazmışam. Həyatın hədiyyəsi evladdır. Hər kəsi gözəl. Nuray kimi ən azından evladlar sizə lazım deyil, buyurun. Müzik
gözlerimin qarasısan, ürəyimin parasısan, qaranlıq zülmət gecəmin açılan nurlu sabahsan. Gözlerimin qarasısan, ürəyimin parasısan, qaranlıq zülmət gecəmin açılan nurlu sabahsan. Heç inanmazdım belə sevərəm, qəlbimin yarısın sənə verərəm. Sən mənim ol, mən də sənin, həyat verirsin bizə hədiyəsin. Heç inanmazdım belə sevərəm, qəlbimin yarısın sənə verərəm. Sən mənim ol, mən də sənin, həyat verirsin bizə hədiyəsin. Duyğularım dilə gəldi, arzularım nə gözəldi. Bir vaxt öyünüb bu ürək, çırpınıb nə dedi, nə söylədi. Duyğularım dilə gəldi, arzularım nə gözəldi. Bir vaxt öyünüb bu ürək, çırpınıb nə dedi, nə söylədi. Heç inanmazdım belə sevərəm, qəlbimin yarısın sənə verərəm. Sən mənim ol, mən də sənin, həyat verirsin bizə hədiyəsin. Heç inanmazdım belə sevərəm, qəlbimin yarısın sənə verərəm. Sən mənim ol, mən də sənin, həyat verirsin bizə hədiyəsin. Təşəkkürlər. Çox super mahnıdır. İfa əla və mən sizi yola salıram. Gedin axşama hazırlaşın. Axı faytondan gələcəkdir. Qızım, qəşəng qalın-qalın geyinib gəlirsən. Yaxşı? Aha, sağ salamat. Sağ olun. Təşəkkürlər. Davam elə. Çox sağ ol qızım, çox sağ ol. Bir dəqiqə. Aha. Davam eləyirik. Kiminlə davam eləyək? Burada o qədər aha, o qədər gözəl qonaqlarımız var, dedilər, Səbinə Əskərova buradadır, həmişə olduğu kimi, Səbinəçka, gəl, gəl, gəl bura. Səbinə deməli, hər zaman bayramı bizimlə qarşılayır, həyat tərzi ilə. İstər yeni il olsun, istər gözəl bayramlar olsun, həmişə Səbinə həyat tərzini bizimlədir. Səbinə, xoş gəlmisən, bir zəhmət olmasa, gəl studiyamıza, bir təbriklərini deyim, gözəl bir nəğmə ifa elə və əziz tamaşaçılar, həyat tərzinə baxırsınız, bayramınız mübarək olsun. Bir daha anons eləmək istəyirəm ki, axşam saat 20:00-dan başlayaraq düz 23:30-a kimi bizimləsiz Lider TV-də xoş gəldin. Həmişə sən gələsən. Bayramın mübarək olsun Səbinə. Çox sağ olun, Amir xanım. Mən də öz növbəmdə hər kəsin bayramını təbrik edirəm. Ruzi arzulayıram, bərəkət arzulayıram, firavanlıq arzulayıram. Amin. Və sizə yaradıcılıqda bu il qəşəng oldu məncə. Gözəl kliplər çəkildi, mahnılar oxundu. Bu il qəşəng işlər gördü. Hələ yaxşı işlər hələ də olacaq. Hələ daha da olacaq. Oxuyaq. Oxuyaq.
bilen yemen sevdalansan. Ay derd üstüne derd almasan. Niye seve seve teş kalmasan. Teşekkürler.
Gülarə xanımın Çeşmə qrupu, folklor qrupu. Çox sağ olun, təşəkkür edirəm qızlar. Əfsanə, sən bizim ötən verilişimizdə də, böyük tədbirimizdə də gözəl ifalar elədin. Bu dəqiqə səni tərifləyirdim Gülarə xanıma. Əyləşin qızlar, Gülarə xanım. Qısaca danışmaq istəyirəm, bax bu komandanı qəşəng saxlayırsınız. Əladır hamısı, yaxşı repertuar, buyurun. Biz artıq 5 ildir ki, bizim qızlarımız, bu qrupumuz fəaliyyət göstərir. Bizim məqsədimiz, məramımız bugün unudulmuş, yaddan çıxmış, o nənələrimizin, babalarımızın dilində qalan o nəğmələr var ki, bizim onu bərpa eləyirik, onu həyata veririk, onu tamaşaçılarımıza, xalqımıza çatdırırıq ki, baxın, bizim nə gözəl mahnılarımız var. Bunlar unudulmasın, xalqın yaddaşında qalsın. Nə gözəl keçmişimiz var, nə gözəl bizim musiqi, aşıq havalarımız var. Aşıq musiqilərimiz, folklor nənələrimiz. Kökü var bizim musiqinin, Həsən ağa müəllim, elə deyilmi? Kökü var. İnanın, mən mikrofon verim sizə. Var ki, onları biz nənələrin dilindən tapıb xalqa çatdırırıq. Adama o qədər təsir eləyir ki, ay Allah, bu mahnılar, bu nəğmələr niyə içsin? Qoy xalqımız bilsin ki, onun nəyi var, nəyi yox. Ümumiyyətlə bizim qanımızda var, qanımızda. Mən and olsun nə deyim, mən bu bir dənə indi zurnada bir mahnı var, onu ifa edəcəm mən Allah qoysa. Bəli. Demək onu bir saatin içində düzəltdim. Nə qanımda var da, gəldi, düzəltdim, çaldım da. Kökdə var da. Hə, kökdə var, bəli. O, bu yazılıb da. Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan. Yaşasın, var olsun Azərbaycan. Belə sənətkarlar var, belə sənətkarlar var olsun. Var olun sizlər ki, bu musiqini yaşadırsınız. Bəli, siz də sağ olun, çox sağ olun. Mən təşəkkür edirəm, amma çayı da gətizdirdi ya, bax. Bax, burada əsil bayram əhval rüyası var, inanın. Çay da var, qəşəng çayınızı da için, şəkər bura paxlava da var. Çox gözəl xonçayla gəlib bizim Zöhrə xanım. Əyləşin, əyləşin, sən Allah. Əyləşin, Zöhrə xanım, sizin qonağınız var Təbrizdən. Bəli, Lamiyyə xanım, Təbrizdən qonağım var, sağ olsun. Elə neçə günlərdir ki, Azərbaycandadır, Bakıdadır və bayramları bizlə bərabər keçirir. Aşıq İsa Təbrizli. Aşıq İsa Təbrizli, gəlin zəhmət olmasa. Həm gözəl şairdir, həm gözəl aktyordur. 18 filmə çəkilibdir, Koroğlu filminə çəkilib Azərbaycanda. Alqışlayaq. Xoş gəlmisiniz. Bayramınız mübarək olsun. Mikrofonu zəhmət olmasa götürün. Aşıq İsa, xoş gəlmisiniz. Çox sağ olun, Layman xanım və Zöhrə xanım. Mən də fürsətdən istifadə edirəm. Saz bayramımızı, yaz bayramımızı, naz bayramımızı, belə güllü çiçəkli bayramımızı təbrik edirəm və əlavə üzümü tuturam. Arazın o tayında olanların da bayramını təbrik edirəm. Hamımızın bayramımız mübarək olsun. Əlbəttə baxırlar. Bilirlərmi bugün həyat tərzindəsiniz? Tez-tez bizə zəng gəlir. İrandan tez-tez, Təbrizdən tez-tez zəng gəlir. İnandırım ki, mən yorulmuşam onlara cavab verməkdən. Ancaq bugünləri ümumi bir informasiya vermişəm ki, baxın görün. Ümumi informasiya. Hamı sevir sizi. Mən də şansıdan sizin bayramınızdan qonağı oldum daha çox. Təbrik edirəm sizi. Çox sağ olun. Biz də bütün həm yerlərimizi, bütün həm Azərbaycanda, həm İranda, həm Təbrizdə yaşayan Azərbaycanlıları ürəkdən təbrik edirik. Can sağlığı, bol-bol ruzu bərəkət. Bugünün belə təbriki ancaq budur, deyil mi? Zəhrə xanım, yəqin nəsə bir ifa gələcək ikinizin birlikdə. Mikrofonu söndürdünüz. Mən yandırdım, verdim, siz söndürdün. Buyurun. Təbii ki, bizim bir mahnımız var, düzdür. Mən onu qeyd edeyim ki, mən şairəm, mən oxuyan deyiləm, amma ki, bizim içimizdən gələn bir mahnı nəsə bir sınaqdan keçirmişik. Eşidək. Buyurun. Sana kurban bay bay
Al gözüm ay, mənə Sen ağlar, sen güler, kara papağlar.
Təbriklər. Bax bu gözəl alqış sizin üçündür. Çox sağ olun Lamiyə xanım. Onu demək istəyirəm ki, bu mahnının sözləri Qarapapaq türkülərinə yazılıbdır. Aha. Elə fürsətdən istifadə eləyib Qarapapaq türkülərinin də bayramını təbrik eləyirəm başda Seyfullah bəy olmaqla. Biz də ürəkdən təbrik edirik və təbii ki, təbriklərimiz var, bizim baş sponsorlarımız var. Elə gözəl gedir tədbir, elə gözəl gedir bu konsert ki, inanın baş sponsorlar məndən incəyər deməsəm ki, bugün Melissa Group bizim baş sponsorumuzdur. Ev alırıq, təbii ki, gözəl, rahat, cibimizə uyğun, belə necə ürəyimiz istəyir. Harada təbii ki, Melissa Group'da. Melissa Group, əziz tamaşaçılar, bilirsiniz ki, artıq bir neçə gündür ki, ipotekaya start verib. Ən şad xəbər elə budur ki, ipotekaya start vermişik. Evlərimiz, mənzillərimiz məhduddur. Vaxtımız məhduddur. Mən hər birinizə arzu edirəm ki, gedib ev alasınız, öz adınıza alasınız bu evi. Və Melissa Group sizə texniki pasport, kupça təqdim eləyəcək, sənədlər verəcək və ən əsası deyim ki, qaz, su daimi, işıq daimi. İlkin ödəniş 10% olmaqla, 10%-lıq ipotekayla siz evlər, mənzillər əldə edə bilərsiniz. Və bilirsinizmi, ən gözəli nədir? Melissa Group-da yer gəlmişkən deyim ki, bütün hər kəsin bayramını təbrik edirəm. Həm Melissa Group-un komandasını, orada çalışan, bizim üçün çalışan komandanı, rəhbərlik başda olmaqla, Xəzər mənim başda olmaqla hər birinizi ürəkdən, bayramınızı ürəkdən təbrik edirəm və Melissa Group-dan ev alan və vətəndaşlar, hansı ki artıq köçüblər orada, orada yaşayırlar. Bax sizin əziz xalqım bayramınızı ürəkdən təbrik edirəm. Və elə təkcə mən təbrik edəmirəm. Şənbə günü çox gözəl bir bayram abu havası yaşanıb Melissa Yaşayış kompleksində. Həyətdə tonqal qalıyıblar. Gözəl orada yaşayan vətəndaşları yığıblar başlarına. Bax belə gözəl qeyd ediblər bayramı. Nələr baş verib bizim gözəl rejissor assistentimiz Zərifə xanım hamısını lentə alıb operatorumuzdan gətirib və bu gün sizə təqdim edəcəklər. Baxaq. Bütün Azərbaycan xalqını, həm də Azərbaycanda yaşamayan bütün Azərbaycanlıları Novruz bayramı münasibətilə təbrik edirik. Hamıya bol ruzi, bərəkət, xoşbəxt həyat arzu edirik. Və inşallah evi olmayanların gələn il Novruz bayramlarını öz evlərində qeyd eləsinlər, arzu edirik. Bunun üçün də Melissa Group-a yaxınlaşıb zövqünüzə uyğun istənilən mənzili əldə edə bilərsiniz. Təşəkkür edirəm, hamının bayramını təbrik edirəm. Mən Melissa parkda 8 ildir təməli qoyulandan yaşayıram. Hamıya tövsiyə edərdim ki, Melissa parkdan ev alsınlar, bütün ev olmayanlar. Mənim bacım, qardaşım, biz bütün qohumlar hamımız burada yaşayırıq. Hamıya da çox məsləhət görərəm. Yəni, rəhbərlikdən, komandadan çox razıyam. Hər bir şeyə görə razıyam. İstəyir təhlükəsizliyə görə, bütün şəraitə görə çox razıyam. Mən çox təşəkkürümü bildirirəm və xalqımızın Novruz bayramını çox-çox təbrik edirəm, ürəkdən təbrik edirəm. Hər kəsin bayramını təbrik edirəm. Mən Melissa kompleksində yaşayıram və insanlarımıza arzu edirəm ki, bu böyük kompleksə onlar da yaşamaq qismət olsun inşallah. Və tam şəraitlərlə razıyam. Allah ev olmayan hamıya qismət eləsin inşallah. Alqışlayaq Melissa qrupu.
Melisa Yaşayış Kompleksinde yaşayan her bir kəsi bir daha bayramınız mübarək olsun deyirəm və təbrik edirəm. Nə xoş bizə. Gözəl qeyd edirlər. Gözəl söhbət edirik burada. Səsimiz də gedir, hamının səsi. Belə, əziz tamaşaçılar, artıq Saşa Qulluq vasitələri, bütün komandanı buradan ürəkdən təbrik edirəm. Bu bayram münasibəti ilə hər birinizə can sağlığı arz edirəm. Artıq Saşa Qulluq vasitələri bizim baş sponsorumuzdur. Bilirsiniz ki, artıq saçımıza qulluq deməkdir. Artıq o deməkdir ki, qulluq eləyin, qoymayın saçlar tökülsün, belə kəsək onları zədələnsin. Artıqadan qulluq eləyirik ki, saçlarımız yerində parlaq qalsın. Artıqa gözəllik dünyasında çalışan bütün stilistləri, bütün Vəfa xanım, Səna müəllim başda olmaqla, Vəfa xanım, Rita xanım, Emma xanım, Gülnara xanım, xüsusilə mən buradan ürəkdən təbrik, Elbruz bəy, ürəkdən təbrik edirəm, hər birinizi salamlayıram, bayramınız mübarək olsun deyirəm dostlar. Və ən əsası bayram ərəfəsindəyik. Gedin artıq gözəllik dünyasına və saçlarınıza qulluq eləyin. Marketlərdən axtarmayın artıq vasitələrini. Dükkanlardan axtarmayın. Getdiyiniz salonlardan əldə eləyəcəksiniz. Stilistlərinizə deyəcəksiniz. Gözəl qulluq eləyəcəklər saçlarınıza. Və ən əsası odur ki, siz saçınıza qulluq eləyin. Artıq saça qulluq vasitələri bizim baş sponsorumuzdur. Bugün sürjetimiz olmayacaq, amma sabahdan etibarən yenidən baxacaqsınız. Bugün bayram günüdür. Sadəcə bizdən baş sponsorlara, sponsorlara təbrik gəlir. Təşəkkürlər Artıq. Thank you.
Alkışlar. Bravo Ayla Nur. Hoş geldin Ayla. Oh, bayramını tebrik ederim. Mikrofon açıktı. Bağışlayın sen demiş. Bütün Azerbaycan halkını bayram nesebetiyle tebrik ederim. Ayla sen hardan geldin? Arap emirliklerinden geldin çıktın buraya yoksa? O olur ya filmlerde hamı oturur böyle bakır birden rekkase gelir böyle güzel oriental. Necesin? Çok sağ olun. Biz de seni yürekten tebrik ederiz. Çok sağ olun ben de sizi tebrik ederim. Katıldın bizim aramıza. Ben ilk defa da seni görürüm ve çok sevdim, çok beğendim. Yani her işin bir bacaranı olmalıdır. Güları xan da məni təsdiqləyir. Hamı səni, Zöhrə xan da təsdiqləyir ki, sən bu işin bacaranısan. Mən buradan səni həm təbrik edirəm. İlk çıxışındır bizim verilişdə onun üçün. Bilmirəm, klip də var, məncə bir neçə... İnşallah gələcəkdə gözəl kliplərimiz də olacaq. Yeni layihələrlə başlamışsın. Rövşən Ritim qrupu ilə bərabər çalışırıq. Rövşən Ritim qrupu, buradan salamlayırıq. İnşallah gözəl etnik rəqslər hazırlayırıq. Gələcəkdə çox-çox gözəl layihələr olacaq. Layihələr olacaq, bəli. Təbrik edirəm səni, yola salıram səni, təşəkkür. Mən də dəvət etdiyiniz üçün, başta siz olmaqla bütün Lider Klak kanalının kolektivinə təşəkkürümü bildirəm. Bir daha bayramınız mübarək olsun, hər kəsə xoşbəxtliyə arzulayıram. Ayla Nur, alqışlayaq, alqışlarla yola salaq qızlar. Təşəkkür edirəm, çox sağ ol Aylıçka, çox gözəl rəqs idi. Əslində istədi ki, fərqli bir şeylər də olsun. Və elə bu məqamda Dəniz Mebil Salonuna təşəkkürlərimi bildirim. Daha sonra, qızım bunu saxla. Təşəkkürlər Dəniz Mebil Salonuna. Bizim baş sponsorumuza, Dəniz Mebil evlərimizin ən seyirləyici güşəsidir. Düşünürəm ki, baxın, bu bayram günlərində evinizdə bir əşyanı dəyişəcəksinizsə, bir yumşaq dəsti dəyişəcəksinizsə, həyat tərzinizə yenilik gətirəcəksiniz. Hər kəsə bol-bol ruzu bərəkət arzu edirəm ki, elə Dəniz Mebil Salonuna yollanasınız. Babək prospektində yerləşən Dəniz Mebil Salonuna 6 mərtəbəli binamızdan ən azı bir yumşaq dəsti, bir qonaq dəsti alasınız. Evinizin biraz formatını dəyişəsiniz. Həyat tərzinizə bir balıcı da gözəllik və rahatlıq gətirəsiniz. Təşəkkürlər Dəniz Mebil Salonunun bütün kollektivinə. Rəhbərlik başda olmaqla ürəkdən təbrik edirəm, bayramınız mübarək olsun deyirəm, can sağlığı arzu edirəm və hər birinizə Dəniz Mebelin, ümumiyyətlə baxın, Dəniz Mebeli daxil olarkən həm salonun özünə, həm də işçilərinə bol-bol ruzu bərəkət arzu edirəm. Yaxşı fikirdir həm. Alqışlar, alqışlar. Həsən ağa müəllim, növbəti bir ifa da istəyirik sizdən. Olar mı? Gəlin, gəlin, gəlin ortaya. Buyurun.
Teşekkürler. Çok büyük teşekkürler. Respublikanın emektar artisti Həsən Ağa Sadıqov. Ne hoş bize ki siz bugün gelmişsiniz bize qonaq. İnanın çok sevinirim. Çok sizi arzulurdum bu efirimizde görmeye, hayat tarzında görmeye. Ve ne yaxşı ki bak belə güzel bayram gününe təsadüf elədi. Uşaqlar eyləşək, eyləşək. Ve mən ne kadar vaxtımız var? Vaxtımız varsa mən Səbinəni yeniden dəvət eləmək istəyirəm. Səbinə bizim dostumuzdu. Səbinə dedim axı getmə. Əslində getmək istəyirdi. Tam geriyə qaytardıq ki, yenidən daha bir ritmik mahnı gəlsin. Oxuyaq. Papuri oxuyacaqdı. Papuri oxusun. Məncə oxuyaq. Bugün oxuyuruq. Bugün rəqs eləyirik. Bugün bayramdır. Bayramı qeyd eləyirik. Və biraz sonra danışacağıq təbii ki. Bugün axşam aş süzərlər. Aş pişir. Təbrizdə də belədir mi? Mikrofona zəhmət olmasa deyin görüm İsa bəy. Bəli. Hamı aş süzür, hamı qəşəng. Bəli, pilodu da, bu ilin şənli pilodu. İranda yani. Onsuz da, Təbrizdə onsuz da pilo, hər gün pilo. Allahın köməkliyi ilə bizdə pilo burdan çox yeyilir. Bəli. Bu bayram günündə də xüsusi pilovlar, aşlar süzülür. Səbinə gəl, gəl. Bu bayram günündə biz aş yemək istəyirik, amma gəl sənə bir qulaq asaq, rəqs eləyək, daha sonra gedib aş da yiyəcəyik, excellentdə. Mikrofon da verək sənə. Aha, buyur. Narahat olmadın ki, geriyə qaytardıq səni yenidən oxumağa. Aha. Buradan çıx, mən də gedəcəm evə, evdəkilərlə bayramlaşmaq. Aş süzəcəksən mi? Mən özünü süzməyəcəm, yox. Amma ana. Evdə, hə, mama gəlib pişirə bilər. Salamlayaq. Mən bugün... Salam deyirəm, mən gözün gəlirəm. Baxın, bu studiyada kimlər varsa, hamının valideynlərini buradan salamlayıram, bayramlarını təbrik edirəm. Xüsusi təbriklərim isə, buradan Lənkarana, mənim bibimə, Reyhanə bibimə, Dili nənə başda olmaqla, Arzu bibimə, Dili nəniyə, Reyhanə bibiyə, Almaz, hamıya, belə gözəl təbriklərimi göndərirəm. Bilirsiniz, bax bu dəqiqə, inanın, Lənkərandan bizim excellentə biş-düş gəlib. Bibi bizə ləvəngilər göndərib ki, bugün axşamacan, saat 12-cən oradasız deyir. Siz deyir, bəs ləvəngi aş kim süzəcəsin üçün? Dedim, heç kim, hamı işlədi. Onda dedi ki, bax göndərib, bir maşın bizə yemək içmək göndərib ki, biz indi gedib indi o ləvəngilər, Lənkəran ləvəngisinə. Qızə, yiyəcək, içəcək, odur ki, bir bayramı qeyd edəcək. Bir daha bütün Lənkəranlıların, bütün bölgələrin, bölgələrdə yaşayan hər bir Azərbaycanlının bayramını ürəkdən təbrik edirəm. Dili nənə, Reyhanə bibi, Arzu bibi başda olmaqla. Oxuyaq. Şirin sözlerine
Kuş uçar beste gider, her bir sesle gider. Kuş uçar beste gider, her bir sesle gider. Seni gören cavanlar evine heste gider. Seni gören cavanlar evine heste gider. Gider, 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 gider. Leyla hanım, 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 hanım o Leyla. Sana kurban olsun canım, canım o Leyla. Leyla hanım, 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 hanım o Leyla. Sana kurban olsun canım, canım o Leyla.
Teşekkürler. Bravo. Çok sağ ol Efsane. Çok teşekkür ederim. Təqdim elədin mi kızları? Mikrofon zähmet olmasa. Buyur. Mən də bütün xalqımızı bu gözəl bayram münasibətilə təbrik edirəm ürəkdən və Çeşmə folklorun nazlı qızları. Başdan başlayaq, Məsəti bizim çox nazlı qızımızdır. Aha. Xatirə bizim ən istedadlı üzvümüzdür. Fatimə çox gözəl qızdır, Günel xallı qızdır, qəşək qızdır. Nə gözəl təqdim artıq. Fidan da laf balaca üzvümüzdür. 15 yaşı var. Bəli, bəli. Bütün xalqımızı Çeşmə folklor qrupunun adınla ürəkdən təbrik edirəm. Təşəkkür edirəm Əfsan, çox sağ ol, çox təşəkkür edirəm. Keçin əyləşin və əziz tamaşaçılar, LG şirkəti qeyri qida məhsulları olan Peyç Yücü Tozları bizim baş sponsorumuzdur. Perio Diş Məcunları bizim baş sponsorumuzdur. Mən buradan təbrik edirəm bütün LG şirkətinin komandasını. LG qeyri qida məhsulları, LG-nin qeyri qida məhsulları olan Peyç Yücü Tozları bilirsiniz ki, xanımların bax bu dəqiqəlindən tutan ən gözəl yücü tozlardır ki, həm keyfiyyətli, həm qənaətçil, həm qiyməti sərfəli. Odur ki, hər kəsi dəvət edirik marketlərə, dükanlara, standımız var orada, standın yanında qızlarımız dayanır. Sizə dəqiq məlumat verirlər, necə eləmək, nə eləmək. Yəni, heç yücü tozları nə ilə fərqlənir, mən hər gün sizə bunu dönə-dönə təkrarlayıram. Bugün isə mən sadəcə olaraq bütün komandanın bayramını ürəkdən təbrik eləmək istəyirəm. Hər birinizə, əziz analar, can sağlığı arz edirəm. Çünki paltar uyan və bizim qeydimizə qalan analardır. Və inanın ki, bul-bul ruzu bərəkət və can sağlığı arzusuyla LG şirkətinin bütün komandasını ürəkdən təbrik edirəm. Sağ olun, var olun ki, varsınız və bizimlə olun həmişə. Perio diş məcunları da bilirsiniz ki, LG şirkətinin qeyri qida məhsullarına daxildir. Elə Perio diş məcunları da dişlərimizi ağardan malicə eləyən və eləcə də diş daşlarından uzaq eləyən, azad eləyən gözəl bir diş məcunlarıdır ki, o haqda da mən hər gün danışıram. Bugün qısaca danışacağım ki, bayramınız mübarək olsun. Belə. Aha, mənim geyimimi bir göstərin. Bugün qəşən ürəkdən danışım. Bu gözəl geyim hardan olar sizcə? Təbii ki, Cerebro Atelier moda evindən. Dünən getmişdim. Bazar günü olmağına baxmayaraq hamısı işləyirdilər. Getdik, mənə gözəl belə paltar. Bir gün ərzində dünən sifariş elədik. Bugün saat 1-də Elnarə çıxan gətirdi. Mən Cerebro Atelier komandasına, moda evinin bütün modelyer dərzilərinə Aida Mamedova başda olmaqla can sağlığı arz edirəm. Hər birinizin bayramını ürəkdən təbrik edirəm. Sizə arz edirəm ki, daima müştərilər çox olsun. Elə belə necə deyirlər, başınızı qaşımağa vaxtınız olmasın. Müştərilər bol olsun ki, bizi də gözəl geyindirəsiniz. Gözəllik 10-dur, 9-u 10-dur. Bugün bax belə gözəl geyimlə mən hər birinizin qarşına çıxdım. Siz də ekskluziv orijinal fərqli geyinmək istəyirsinizsə, onda Cerebro Atelier moda evinə müraciət edin. Təşəkkürlər. Aida Mamedova, Elnar Çıqam və s. Bütün komandanı bir daha təbrik edirəm. Və saç düzümmə görə in-studiyada Nurana xanıma təşəkkür edirəm. Nuranıçka bugün burdu saçlarımı, gözəl bax belə aksesuarlarla bəzədi mənim. Və vizaj ustam Zeynəbimə təşəkkürlər. Bayramınız mübarək olsun. Zeynəb və Nurana. Can sağlığı arz edirəm sizə. Əliniz qolunuz var olsun. Bax belə tez bir vaxtda həm saçlarımızı, həm makyajımızı bizi gözəlləşdirib salondan, instudiyadan yola salırsınız. Nigar İbrahimova dostum başda olmaqla bütün instudiya komandasını, bütün xanımları, bəyləri ürəkdən təbrik edirəm. Can sağlığı arz edirəm, sizə də bol-bol müştəri arz edirəm. Siz bizi gözəlləşdirin ki, hamı gözəl olsun və işiniz də bol olsun, ruzunuz da bol olsun. Təşəkkürlər. El Dekor, bu gözəl studiyamıza, bu gözəlliyi yaratmaq üçün bizə köməkli, dərindən təşəkkür edirəm, bizə köməkli eləyən El Dekora. El Dekor, bax belə, sizin gözəl günlərinizdə, xına yaxdı oldu və ya ad günləri oldu, belə gözəl bəzənmək istəyirsinizsə, ümumiyyətlə, hər bir toy gününüzdə hər cür dekorları var. El Dekora buradan təşəkkürlər. Bu gözəl dekorasiyaya görə və studiyamızı belə gözəl dəyişiblər. Axşam da bilirsiniz ki, möhtəşəm konsert proqramımız var.
saat 20.00'dan başlayarak düz saat 23.30'a kimi güzel tedbirimiz var, konsertimiz canlı canlı. Məşhurlar hamı tonqal başında olacaqdır. Tonqal olacaq Lider Televiziyasının həyətində və əgər vaxtınız yoxsa, qonağınız varsa evdə canlı yayımla izləyə bilərsiniz Lider Televiziyasını. Və sağollaşıram sizinlə. Təşəkkür edirəm. Var olun ki gəldiniz. Efir vaxtımız artıq sona çatır. Mən bir daha hər birinizə təşəkkür edirəm. Təbii Həsən Ağa müəllim, sizi bura dəvət edirəm. Respublikanın əməkdar artisti Həsən Ağa Sadıxov. Və qızlar, sizə də təşəkkürlər. Bayramınız bir daha mübarək olsun deyirəm. Can sağlığı arzu edirəm sizə və ruzu bərəkət arzu edirəm. Biz nə ifa eləyəcəyik? İfa ilə sağollaşacaq. Sizdən yeni bir ifa istəyirik. Buyurun. Gülara xanım Azaflının sabah doğum günüdür. Ürəkdən təbrik edirik Gülara xanım sizi. Can sağlığı arz edirəm. Və eləcə də saat ustamız Həcinin ad günüdür, doğum günüdür. Və bütün doğum günü olanların hər birini ürəkdən təbrik edirəm. Sağ olun, bayramınız mübarək olsun.